Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbər bələdçisi YouTube kanalından hər birinizi salamlayıram. Zəhmət olmasa videonu maksimum bəyənin ki, erməni şərəfsizləri hər gün kanalımıza şikayət və spam ata bilməsinlər. Sizlərdən xahişimiz hər kəs dəstək olsun və yorumlarda da Qarabağ Azərbaycandır yazın. Bugün Qlobal Bakı Forumunun açılışında Prezident İlham Əliyev bir daha Azərbaycanın Ermənistanla bağlı, xüsusən də Zəngəzur dəhlizi və ATƏT-in Minsk qrupunun fəaliyyəti ilə bağlı məsələlərə bir daha aydınlıq gətirdi. Bunu açıqlamasında hərbi siyasi ekspert ermənişünas Selman Qasımov deyib. O bildirib ki, Azərbaycan qarşısına qoyduğu məqsədinə çatacaq. Azərbaycan 50-dən çox ölkənin təmsil olunduğu bu forumda bundan sonra və gələcəkdə də yürüdəcəyi siyasətin konturlarını demək olar ki, bir daha çizdi. Təbii ki, prezidentin toxunduğu iki əsas məsələdən biri kimi Minsk qrupuna ehtiyac qalmayıb deməsi, işğal dövründə ərazilərin azad olması istiqamətində bir addım atamamasından irəli gələn məsələdir. Dövlət başçısı bu çıxışı zamanı münaqişə bitdikdən sonra onların fəaliyyətinə hər hansı ehtiyacın qalmaması məsələni yenidən gündəmə gətirdi. Bir daha sübut etdi ki, bu məsələ artıq kökündən həll olunub. İlham Əliyevin burada xüsusilə üzərində dayandığı məsələ Zəngəzur dəhlizinin açılması məsələsidir. Dövlət başçısı Laçın dəhlizinə alternativ olaraq Gorus-Laçınxan kəndi yolunun çəkilmək məsələsini, yeni kommunikasiya yollarının istifadəyə verilməsinin regionda bir daha sülhün, əminamanlığın, istiqadi vəziyyətin yaxşılaşdırılmasına xidmət edəcəyini qeyd etdi. Zəngəzur dəhlizi mütləq açılacaq. Artıq bu istiqamətdə Azərbaycan tərəfindən xeyli işlər görülübdür. Bu istiqamətdə Azərbaycan tərəfindən heç bir maneələr yoxdur. Çox güman ki, tezliklə yəqin ki, 1-2 aya Zəngəzur dəhlizinin Laçına alternativ yolun açılması barədə yeni məlumatlar eşidəcək. Təbii ki, bundan sonra Xankəndində yaşayan həmin o erməni icmasının üzünə Laçın dəhlizi bağlanacaq. Bunun üçün də ermənilər indi çox böyük maneələr törətməyə çalışırlar. Ara sıra xüsusən o istiqamətdə atışmalar da olur, mövqelərimiz atəşə tutulur. Amma bütün bunlara rəğmən Azərbaycan qarşısına məqsəd qoyub və bu məqsədə çatacaq. Çünki başqa yolu yoxdur. İndi alternativ Gorus-Laçınxan kəndi yolunun açılması Azərbaycanın regionda qlobal bir güc söz sahibi olduğunu, hansı qərarı verirsə, həmən o qərarın sözün arxasında dayandığını bir daha sübut edəcək. Baxmayaraq ki, ermənilər indi çox tərəddüd edirlər. Çox çalışırlar ki, bu məsələlər başa çatmasın, amma bütün bunların həyata keçirilməsi ilə bağlı Nikol Paşinyan 10 noyabr bəyanatında üzərinə öhdəlik götürüb, sənədə imza atıb. Konkret desək, rəsmi İrəvan tərəfindən həm rəsmi, həm qeyri-rəsmi olaraq bu məsələlərin reallaşdırılmasına razılıq verilib. Qeyd edək ki, Prezident İlham Əliyev qlobal dünya nizamına təhdidlər mövzusunda Qlobal Bakı Forumunun açılış mərasimindəki çıxışında deyib. Düşünürük ki, Ermənistan 10 noyabr tarixli üçtərəfli bəyanatın müddəalarına, o cümlədən kommunikasiyaların açılmasına əməl edəcək. Təəssüf ki, Ermənistan kapitulyasiya aktına imza atmasına baxmayaraq, bir il yarımdan çoxdur, heç nə dəyişməyib. Bu, qəbul edilməzdir. Əvvəla bu regionda disbalans yaradır. Çünki həmin bəyanatın əsasında Azərbaycan Qarabağın ermənilər yaşayan hissəsindən Ermənistana keçidi təmin edib. Bir il yarımdır ermənilər bu yollardan istifadə edirlər. Lakin azərbaycanlılar bizi Naxçıvanla birləşdirəcək Zəngəzur dəhlizindən Ermənistandan keçən yoldan istifadə edə bilmirlər. Bu ədalətli deyil və biz bununla razılaşmayacağıq.